Salam değerli dostlar, hoş gördük. Əziz dostlar, ürəyi zəif olanlar, mədəsi zəif olanlar, böyrəkləri zəif olanlar, sonra dalağı zəif olanlar ekrandan uzaq durun. Aklas dondurmaları, keyfiyyətə önəm verənlər üçün. Əziz dostlar, diqqətinizə bir şey çatdırım. Mən dostumla birlikdə Koreyadan cağ-bacaq, dosta qardaşa nəsib olan avtomobillər gətiririk. Ona görə də aşağıdakı WhatsApp nömrəmlə əlaqə saxlayın. Rusiyaya da çatdırılma eləyirik, Azərbaycana da çatdırılma eləyirik. Ucuz qiymətə, yaxşı qiymətə cağ avtomobil istəyirsinizsə mütləq mənlə əlaqə saxlayın. Qaza basar, qarana mən anasını satarım, amma... Deməli, əziz dostlar, bəzən olur ki, başı bağlı, güya din, iman adamı olanlar olur, xanımlar. Xına məclisi eləyirlər, qadın məclisi eləyirlər və orada qadın gəlir, belə açıq çılpaq şəkildə rəqs eləyir. Bunlar da belə onbası ilə vurur. Adda olur ki, qadın məclisidir, dəxli yoxdur. Bu çəkilib özü paylaşılıb. Yəni, hal-hazırda başı bağlı, özünü dindar kimi göstərən nə qədər saxtakar qadın var, bunu bilirsiniz. Hələ kişiləri demirəm mən. Yəni, uzun sözün qısası, sən güya, belə deyək də, kişiyə vurdun o ombanı, qadına vurdun, eyni şeydir. Bu, çox vaxt Türkiyədə görürəm belə şeyləri. Azərbaycanda da gördüyüm kadrlar olub, yəni. Güya ki, qadın məclisidir, xına məclisidir, rəqqası gəlir orada belə-belə eləyir. Qadınlar da bununla rəqs eləyir. Bunlar şeydir də, yəni qadındırsa, olar, problem yoxdur. Belə bir şey yoxdur. Bax, ona görə də bir çox bəzi, yəni həqiqəti dediyim üçün bir çox dindarlar var ki, yəni dırnaq arası dindarlar. Girirlər mənə kafir damğası vururlar, ağızlarına gələni yazırlar ki, sən İslam düşmənsən. İslam düşməni sizsiz, ay qoyun yığını, sizsiz. İslamla nə əlaqəsi var? Geyiminə bax, elədiyi hərəkətə bax, iştirak elədiyi məclisə bax. Bir tonluq Xeybər qapısını qaldıran Həzrət Əli Fatimənin öz sevdiyinin tabutun qaldırmaq üçün kömək istəyir, kişi. Bax, o şərhləri yazan bu tiplərdir. Həmin o mənə mənfi şərhlər yazanlar var. Bu tiplərdir. Çıxıb lümbəlüt bir tonluq Xeybər qapısını qaldıran Həzrət Əli başlayır, güya bu şeydir də. Güya bu indi Əhl-i Beyt aşiqidir. İndi bax, bu tip girib mənim videomu görsə, girib altda yazacaq ki, sən Əhl-i Beyt düşmənsən. Sən nəsən? Bax, belə bu tiplərdir. Dinlə, inancdan, anlayışı olmayan tupoy yığınıdır ki, güya ki, bunlar çox belə mömündilər, bunlar belə İslamı yaşadırlar, biz İslam düşməniyik. Yalansa sənin belə... Müğənni Fədaya Laçın yazıb ki, 7 il üstümdə gəzdirdiyim duanı tərcümə elətdirdim. İran Sabun şirkətinin reklamı imiş. Bax, bu tip cəhalətdə boğulan cahil insanları belə də alladarlar təbii ki. Yəni, indi fars hərfləri ilə ərəb hərflərini də seçə bilmirsənsə, o ayrı məsələ. Lap olsun ərəb hərflərini. Sən əgər, nə bilim, valla, yəni, bax, bayaq bəhs elədiyim o fırıldaqçılar var, axundlar, mollalar filan. Belə sabun şirkətinin, nə bilim, hansısa sloganını dua kimi sizə soxuşdurar və ağlınız başınıza təbii ki, gəlməyəcək. Yenə gedib şərhlərdə yazacaqsınız ki, Şəhriyar İslam düşməni. Yenə bu Çuşkarski mahnı çıxdı qabağıma. Bu məclis bilməm harada təşkil olunub. Bu müğənni də, yəni müğənni deyirəmi, bir xaladır, çıxıb orada "Cini caydan, cini neynər mənə." Bu mahnıdan olsa ətim tökülürdü mənim. Bu oxudu, lap belə ətim, tüklərim belə biz durdu. Baxın dostlar, mən heç bir, yəni mən özüm də hərbi xidmətdən gələndə fəhlə işləmişəm. Yəni, amma adətən bir çox fəhlələr, rayondan gəlib Bakıda işləyən insanlar, cavan oğlanlar olsun, fərq eləmir. Gəlirlər, işləyirlər, günü 20 manat, 25 manat, 15 manat, can qoyurlar, tər tökürlər, 10 manat göndərirlər ailələrinə, o qalan 10 manatı da gedirlər belə kafelərdə otururlar, bu kimi xalalara xərcləyirlər, özlərini göstərirlər ya da həqiqətən xərcləyirlər. Yazığım gəlir o insanlara. Ona görə də Çini çaydan, Çini neynər mənə? Çini çaydan, yəni Çini çaydan, bir çaydan insana neynəsin? Bu nə məntiqsiz mahnıdır, bu nə belə
Bugün biz Atlantik okeandayıq və rus dilini öyrənəcəyik və mənim vecimə deyil hardayıq. Okey? Birincisi duxu. Duxu özdə, duxu. Duxu yox, duxi. Yəni ətir. Parfüm də deyə bilərsiniz. Sonra paşti. Paştişto. Avala bu paştişto niyə deyirsiniz? Ç hərfidir, şu deyil. Paşti. Birincisi paçti. Paçtişto. Tərcüməsi də demək olar ki, Xanım, çox gözəl başa düşdük. Rus dilini öyrədirsiniz cəmaata. Çox güman Rus bölməsindənsiz. Amma çox xahiş edirəm, Azərbaycan vətəndaşı olan, milliyyətindən asılı olmayaraq Azərbaycan vətəndaşı olan, yalnız rusca danışan, Azərbaycan dilini bilməyən və yaxud da Azərbaycan dilində danışanda Azərbaycan dilinin içinə zad eləyən, geldim, getdim, xəmirə həmir deyən, heybətə xeybət deyən, hasara xasar deyən, həyasıza xayasız deyənlərə də örgədin arada Azərbaycan dilini öyrənsinlər. Dostlar, yenə deyirəm, kim hansı dildə istəyir danışsın, amma ana dilini bilmək hamının canı çıxmalıdır, bilməlidir. Fərqi yoxdur, vəzifəsindən, statusundan asılı olmayaraq. Və Azərbaycanda yaşayırsansa, Azərbaycan dilində danışmalısan daim. Bir Azərbaycanlı rus dilində danışa bilmir, bu xanım dediyi kimi sözləri səhv deyirsə, hansısa bir Azərbaycan vətəndaşı olan ruslar var ki, yəni neçə illər, əsrlərlə nəsli kökü burada olub, burada doğulub, burada böyüyən, məsələn, hansısa bir əcnəbi rus fərq eləmir. Azərbaycan dilində danışanda zad eləyir o dilin içinə sözləri deyir. Onlara da öyrətmək lazımdır ki, sən bu dilin içinə zad eləmə. Heç onlara lağ eləyən yoxdur. Onlar Azərbaycan dilində, pox günündə danışanda onlar cool, səviyyə. Amma bir Azərbaycanlı rus dilində fərqi yoxdur, super bilsin ha. Aksentlə danışanda olur çışqa. Bu qədər əzik olmayın, bu qədər səviyyəsiz olmayın. Qəfəsin Cəmiləsi 20 il sonra üzə çıxdı. Son halı təəccübləndirdi. Görün indi hansı işlə məşğuldur? Hansı işlə məşğuldur? Qəfəsin Cəmiləsi bu xalqın nəyinə lazımdır? Yəni deyə bilərsiniz, sən niyə bu haqda video çəkirsən? Mən bu xəbər, az xəbər deyəsən bunu zad eləyib. Müsahibəsi azxəbər.com-adır. Azxəbər.com, azxəbər.com, yəni qəfəsin Cəmiləsi, hansı Cəmilə ki siz özünüz çoxunuz bilirsiniz, köhnələr bilir. O bizim nəyimizə lazımdır? Yəni bunu niyə xəbər eləmirsən belə? Asobu, yəni belə, asobu deyirəm, üzr istəyirəm. Xüsusilə müsahibə almışsınız. Cəmilə elə bil ki xalq artistidir, elə bil ki çox önəmli bir vətəndaşdır. Sizin boyunuzu, Boeinginizi yerə soxum, lap belə Tu-154-ünüzü də yerə soxum. Bu nə xəbərdir? Qəfəsin Cəmiləsi bizim belə... Dostlar, yenə xatırlatma eləyim ki, biz Koreyadan cağ-bacaq avtomobillər gətiririk. Problemsiz, leş olmayan avtomobillər. Bunu belə deyək də, qaqaşların dili. Leşdir, cağ avtomobillərdir. Dosta qardeşə nəsib olan avtomobillərdir. Aşağıdakı WhatsApp nömrəmlə əlaqə saxlayın. Sizin üçün qəşəng maşınlar gətirək. Heç bir problem yoxdur. Mənə güvənə bilərsiniz. Özünüzə yaxşı baxın, görüşərik, hələlik.